Minnətdarıq, təşəkkür edirik İlqar xəyala. Çox və bizim gözəl xanımlarımız var. Bu xanımlarımız könüllülük işinin təşkilində və onun birbaşa olaraq idarə olunmasında iştirak edirlər və o müxtəlif zəncirlər var. Deyirik ki, onlar çox önəmli bir şeydir. Bu sistemlikdir, bu eyni zamanda ciddilikdir və işin düzgün təşkil olunmasıdır və eyni zamanda könüllülük fəaliyyəti ilə bağlı səhərdən təqdim etdikləri sualları artıq siz cavablandırarsınız, əziz qonaqlarımız. Böyük məmnuniyyətlə təqdim etmək istərdiyi Bakı Şəhər Alqası Əməliyyat Şirkətinin könüllülər üzrə koordinatoru Şəfiqə Elşən, sabahınız xeyir olsun. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin İnsan Resursları və Təlim Şöbəsinin böyük məsləhətçisi Rəbiyə Cəfərova, sabahınız xeyir. Və Aqrar İnkişaf Könüllüləri Təşkilatı İdarə Heyətinin üzvü Rübabə Yusifova. Hoş gəlmisiniz, hər birinizi salamlayırıq. Hoş gəlmisiniz dostlar. Üç gözəl xanımdır. Kimlə söhbətə başlamaqda çətinlik çəkdik. Jurnalist Həmrəliyi qalib gəlsin. Başlayaq sizə. Xoş gəlmişsiniz. Təbrik edirik sizi. Əslində, bugün könüllülərimiz hər bir sahədə, biz indi sadəcə bir neçəsiz, iki qurumdan könüllü dəvət etmişik. Asan və formulanın. Formula könüllüsü və formula könüllüsü bu dəqiqələrdə bu proses yaxınlaşdıqca bu könüllülər haradasa həyəcanlanır və eyni zamanda məsuliyyəti dərk edirlər ki, işimiz başlayır da bizim. Bəli, həqiqətən də siz vurguladığınız kimi də vaxt azaldıqca, düzdür, belə baxanda bir neçə ay var, aprelə qədər kifayət qədər vaxt var, amma buna baxmayaraq biz hər dəqiqə çalışırıq, könüllərin üzərində işləyirik, ən önəmlisi onlar öz üzərlərində işləyirlər və bizim təlimlərimiz, seminarlarımız, danışıq klublarımız bütün imkanları onlara təqdim edir ki, onlar yarışa yüksək səviyyədə hazırlaşsınlar və ən əsası da özlərini inkişaf elətdirsinlər. Bundan başqa isə onu demək lazım ki, bu il öncəki illərdən fərqli olaraq könüllərin peşəkar inkişafına da diqqət göstəriləcək. Hətta bizim ilk seminarımız, bayaq könüllümüz Samirə vurguladığı kimi başlayıb. Onlar artıq müsahibə necə hazırlaşmaq lazımdır, söhbət işgüzarı müsahibələrdən gedir, CV-ni necə yazmaq lazımdır, bu kimi sualları elə bəlkə də bu saatlarda artıq oturublar dinləyirlər. Nə gözəl. Çox gözəl. Bunların işi çox olur və yaxşı olur, faydalı olur ən əsasında. Və Rübabə xanım, siz işitmək istəyərdik. Aqrar İnkişaf Könüllüləri. Səhv etməyimsə, bu yaxınlarda siz elə bu komanda olaraq bizdə qonaq da olmuşdunuz. Biz istəyirdik, yenə də bu könüllü günüdürsə, siz bu könüllərin yeni başlayıblar könüllər fəaliyyətə və bu fəaliyyəti nədən ibarətdir? Çünki aqrar sahə dedikdə bəzən valideyn düşünə bilər ki, mənim evladım gedib orada şumlayacaq, əkib biçmək, yəni şəhərdə, aqrar sahədə nə ilə məşğul olacaq o? Yəni, bu barədə... Nəinki şəhərdə, müxtəlif mərkəzlər var bildiyim qədərlə. Elə yaxşı bir məqama toxundunuz. Bildiyimiz kimi, Aqrar İnkişaf Könüllüləri Təşkilatı artıq 2 aydır ki, aktiv fəaliyyətə başlayıbdır. Bölgələrimizdə, yəni 20-yə yaxın artıq bölgələrdə, hansı ki, bula biləs var, Lənkəran, Masallı, Göranboy, Samux kimi rayonlarda, bölgələrimizdə artıq Kənd Təsərrüfatı Nazirliyinin Dövlət Aqrar İnkişaf Mərkəzlərində fəaliyyətə başlayıblar müxtəlif sahələr üzrə. Həmin o toxunduğunuz məqama gəlincə, yaxşı, necə deyim, bu ümumiyyətlə biz bu hərəkata başlayanda bilirdik ki, bizim üzərimizə düşən yük, məsuliyyət böyükdür. Çünki ilk öncə biz insanların aqrar sahəyə olan baxış tərzini dəyişməli idi. Çünki bu baxış tərzi innovasiyadan konkret kənar bir şey idi. Və biz çalışırıq ki, burada aqrar sahədə innovasiyanı təbliğ edək. Və məsələn, bunun üçün də addımlar atmağa başlamışıq. Bakıda yerləşən universitetlərdə təqdimatlar keçirərək, burada da tələbələrin bizə birbaşa olaraq ünsiyyətdə olma imkanı olur. Onların verdikləri sualları birbaşa olaraq cavablandıra bilirik. Elə bu yöndə də bizim layihələrimizdən biri robotexnika layihəsidir. Əslində, layihə özü çox genişdir, sadəcə bir-iki məqama toxunum. Deməli, əvvəllər əgər şumlamanı, məsələn, bu əllə istifadə olunan bir cihazdan edilirdisə, bundan sonra biz gənclərin bu sahədə olan perspektivləri, gəncləri bu sahəyə cəlb edib robotlaşmaya doğru yönətməyə çalışırıq. Elə bu, Azərbaycanda da bir ilk olacaq. Düz Azərbaycanda robotexnikaya aid bir neçə addımlar atılıbdır, amma sırf aqrar sahədə Azərbaycanda bunun olması bir ilk olacaq və bunun gənclər tərəfindən olması da xüsusi bir üstünlük olacaq. Uğurlar arzu edirik sizə və bizim gənclərimiz hər bir sahədədir. Xüsusilə də asan xidmət sahəsində onlar mən dəfələrlə o könüllülərin fəaliyyətindən yararlanmışam. Şahid olun. Və çünki gedirsən, nəyisə, necəsə, sual meydana çıxırsa, istədiyin sualı, yəni birbaşa olaraq da bu asan xidmətlə bağlı
sualı verirsənsə, mütləq səni konkret ünvana yönəldəcəklər. Özləri bilirlərsə, özləri də onların cavabını andaca verəcəklər. Ərizənin yazılmasından tutmur, anketlərin doldurulmasına qədər, istiqamətlənməsinə qədər sağ olsunlar könüllərimiz. Bax, orada yaxşı fəaliyyət göstərirlər, insana sözün əsr mənasında yardımcı olurlar. Bu, bütün könüllərə şamil olunan bir sözlərdir. Təşəkkürdür, əziz tamaşaçılarımız. Həqiqətən də könüllü fəaliyyət göstərmək üçün cəsarət tələb edir və eyni zamanda o vətəndaşlarla ünsiyyət məsələsi var da birbaşa olaraq. İndi haradasa formula könüllüləri olsun, indi onların ünsiyyətdə olduqları bəlli bir saatlar olur və bəlli bir vaxt ərzində olur. Amma asan xidmətin könüllüsü, demək olar ki, iş rejimində çalışır da, mən bildiyim qədərlə, deyil mi? Nə vaxt ora girirsən asan könüllü, heç olmasa bir neçə asan könüllü orada olacaq. İlk olaraq, mən bugün münasibəti ilə dünyanın istənilən yerində və yaşından asılı olmayaraq vahid dəyərlər ətrafında birləşən bütün könüllüləri təbrik etmək istəyirəm. Bildiyiniz kimi, bizdə təkcə gənclər yox, həm də bir müddət əvvəl biz Yaşıl Könüllülər layihəsinə də başladıq. Getirin o könüllüləri bizə. Bizdə artıq yaşından asılı olmayaraq, yəni hər bir kəs çalışırıq ki, yəni eyni dəyər ətrafında birləşən hər bir şəxs könüllü fəaliyyət göstərsin və öz dəyərlərini digər insanlara qatsın. Çox düzgün vuruladınız, asan könüllüləri asan xidmətdə fəaliyyətə başladıqları müddətdən 3 növbə üzrə fəaliyyət göstərilir və iş saatları ərzində hər 3 növbə üzrə könüllülər vətəndaşlara xidmət göstərilir. Bu proses bölünür bir neçə yerə, master 1, master 2 və asan könüllüləri təşkilatı. Master 1 çərçivəsində onlar sadəcə gördüyünüz istiqamətdə, məhz mərkəzlərdə xidmət göstərirlər, lakin onun digər hissələri də var hansı ki... Hansı sertifikat onlar... almaq istəyirdi bizim gənc? O, hansı proqramın... Master 2 bərkəm? Master 1, Master 2, sonra hansı mərhələ? Asan könüllər asan könüllər təşkilatı. Ta üçün də verim, asan... almaq istəyir sizdən. Bu mərhələlərdən keçməyin. Biz təbii ki, hər cür şəraiti yaradırıq. Bizim üçün sadəcə sevindirici hal olur ki, könüllü asan xidmət mərkəzindəki fəaliyyətini bitirdikdən sonra növbəti mərhələlərə keçmək istəyi yaransın. Biz düz çalışırıq bu proses ərzində onların müxtəlif təlimlərdə iştirak etdirək, tədbirlərə göndərək və eləcə də onların öz ideyalarını ibarət layihələr təşkil edirik. Əgər bugün baxsaz, asan könüllüləri həm də teatrlarda təşkil edir, aktyorluqla da məşğul olur, ekologiya sahəsində də fəaliyyət göstərir, eləcə də xeyriyyə istiqamətində müxtəlif sahələrdə fəaliyyət göstərir. Bəli, Rəbiyə xanım, və biz istəyirdik ki, növbəti verilişimizdə gənc könüllülər deyil, yaşlı köylülərimiz studiyamızda qonaq dəvət edir. Biz söhbətimizə davam edəcəyik, amma hal-hazırda istəyirdik ki, əməkdar artistimiz Şöylə Səfər Əliyevadan bir gözəl ifa gəlsin, sonra söhbətimizi davam etdirəcəyik. Buyurun Şöylə. Buyurun Şöylə xanım. Keçib yandan, ilk baxışdan, lab bir kəndan Əsiz sevənlər belə olar Nağıllardan, oradan, buradan Eşitmişi az çox yardan Hər sevginin bir taleyi var Baxıb süzüb, keçib yandan ilk baxışdan, lab bir kəndan Əsiz sevənlər belə olar Mən səni bu cür hissettim Həyatın ömrü Küçələrdə sən ola bilən hər yerdə Həsrətin xəyalını gəzər Uzun tənha gecələrdə Ürəyimi salıb dərdə Sənsiz bu qəlbim necə dözər Yenə yorğun küçələrdə Sən ola bilən hər yerdə Həsrətin xəyalını Mən yaxın bildim
Çox sağ olun, əziz. Biz də səni bu cür sevirik. Pozitiv, şən, hər zaman əhvalı yerində, soyuqdur, tufandır, qardır, onu söylə bilməz. Çağrıldığınaca vaxtından da tez gələn. Təşəkkür edirik. Sizin ifalarınızdan doğrudan da böyük zövq alırıq. Təşəkkür edirik. Minnətdarım, çox sağ olun. Növbəti efirlərdə görüşmək ümidi ilə. Görüşmək ümidi ilə. Təşəkkür edirik. Əziz tamaşaçılarımız, əməkdar artistimiz. Şöyle sefere yuvaydır. Bak böyle biz ise istedik könüllerimizle danışaq. Hansı könüllerimizle? Bizim ulduz könüllerimiz onlar öz yerinde. Onlar televiziyanın ulduzu tanıyaq. Anası zeng vurmuşdu ve xüsusi olarak qeyd edirdi ki aslında bu faaliyet çok güzel faaliyettir. Buyurun Zahmet Omuz. Qalxaq sizi yaxşı çekek. Her vaxtınız xeyir. Bir sali Asan Xidmət Mərkəzinin könlüsü Səkinə Süleymanova. Hansı könlü faaliyetle məşğulunuz? Orada necə kömək göstərirsiniz? Biz əsas məqsədimiz vətəndaşlara xidmət eləməkdir. Yəni o məqsədlə getmişəm ora. Ərzan ki, məhliyi göstərirsiniz? Ərzə yazırsınız yoxsa? Bəli, ərzə yazırıq. Vətəndaşlara xidmət göstəririk. Uşaq əyləncə güşəsi var. Neçə master hansı proqram? Master 1, 2. Master 1 hal-hazırda biz master 1-dəyik. Qutarandan sonra master 2 layihəsi proqramı olacaq. Bəli, ona istəzən ona qeydiyyatdan keçməliyik, müsahibə olacaq. Hansı asan xidmətdə xidmət göstərirsiniz? Bir saylı asan xidmət mərkəzində. Bir saylı Qaradağ rayonundan gəlirsiniz, bir saylı asan xidmətə hər gün. Təcrübə toplamaq üçün. Hər gün. Bax, istək varsa sərhədlər, məsafələr, bunlar hamısı belə deyək də boş səbəblərdir əziz tamaşaçılarımız. Könüllü olaraq bu işlə ciddi-ciddi məşğul olmaq istəyən gənclərimiz, bax bu cür gənclərdir ki, onlara dərin təşəkkür edirik. Dostumuza mikrofon ötürək. Buyurun. Siz özünüzü təqdim edin. Qalxaq zəhmət olmasa. Ekran başında bütün izləyicilərimizi salamlayıram. Namazov Murad. Formula 1-də birinci elimdir. İlk dəfədir siz Formula 1-də könüllü olaraq iştirak edəcəksiniz. Müsahibə oldu. Ondan sonra ilk təlimimiz də olub, karyeranı qur. Və conversation clublar keçirilir. Hansı ki könüllülərə ingilis dili və rus dilində dillərini daha da inkişaf elətdirməyə kömək edir. Sizə uğurlar arzu edirik və siz bizimlə söhbət edən zaman bizim Xaçmazdan tamaşaçımız Əziz Babayev. Əziz Babayev 62 yaşında müəllimdir. 62 yaşında müəllim zəng vurub və deyib ki, əslində siz necə fikirəsiniz Şəfqə? Həqiqətən də belədir mi? Əslində deyir, böyüklər könüllü fəaliyyətlə məşğul olsa, yaxşı bir şəxsi nümunə göstərmiş olarlar. Siz razılaşarsınız. Həqiqətən də belədir. Ona görə də sırf bu məqamı nəzərə alaraq biz qeydiyyat proqramını elan eləyəndə yaş məhdudiyyəti qoymamışdıq. Yəni, istənilən yaş kateqoriyasından insanlar müraciət eləyə bilərdi bu könüllü proqramına və gənc olmayan yaşlı nəsil nümayəndələr də müraciət eləyə bilər. Yəqin ki, onlar da bizə gələcəklər müsahibəyə və bəlkə bir gün onlar da bura gələrlər, çıxış eləyirlər və bizə həmin o tamaşaçılara stimul vermiş olaraq ki, növbəti yarış illərində onlar da qeydiyyatdan keçib. Qeydiyyatdan keçib, bu belə deyək də cərgələrə qoşulsunlar. Sonra ilk dəfə bizim proqramda iştirak edən və könüllər, aha, bax, asan könüllər, gəl buradan başda qurura gedək tez-tez fəaliyyətimizi. Neçə yaşınız var və neçə ildir bu könüllü fəaliyyətlə məşğulsunuz? Mənim 20 yaşım var. Mən Rızaxanova Nərminə 3 saylı Bakı Asan Xidmət Mərkəzində könüllər üzrə nümayəndəyim artıq. Deməli, könüllü... Nümayəndə ilə fərq nədə ibarətdir? İzah edəcəm. Deməli, mən başladım 2016-cı ildə könüllü fəaliyyətimi. Bu könüllü fəaliyyəti tək ərzə yazmaqla, vətəndaşlara xidmət etməklə yetərlənmədi. Təbii ki, asan könüllər ailəsi bizim üçün möhtəşəm layihələr, tədbirlər təşkil edirlər. Harada ki, biz yeni nəsə marifləndirik, öyrənirik yeni məlumatlar. Və sonra aktiv fəaliyyət göstərdikdən sonra mən artıq nümayəndə oldum. Hal-hazır
burada mən böyük bir kütlə ilə işləyirəm, özüm könüllülərlə. Müxtəlif tədbirlər, təlimlər özümüz təşkil edirik ki, könüllülərimiz sadəcə 2 ayı ərizə yazmaqla dediyim kimi yetərlənməsinlər. Yeni nəsə öyrənsinlər digər sahələr üzrə. Yəni, o könüllü onsuz da 2 ay nəsə yazırsa, bu könüllü olmayacaq, bu sadəcə ərizə yazan olacaq. Yəni, bunu da razılaşaq. Ona görə könüllük fəaliyyəti sadəcə ərizə yazmaqla deyil və bununla da iş yekunlaşmır. Təşəkkür edirik digər könüllü dostumuza. Ötürək mikrofonu. Buyurun, tanıyaq sizi zəhmət olmasa. Hər vaxtınız xeyir, Nağiyevar olsa. Mən 2 saylı asan xidmətin 2017-ci il məzunuyam. İlk könüllü fəaliyyətim Bakı Olimpiya oyunları zamanı olub. Mən orada mediada çalışmışdım və burada xarici idmançılarla və media nümayəndələri ilə birbaşa ünsiyyət şansı əldə etdim. Həmçinin orada intervyuda mən müxbirlərin intervyuyu götürməyin və digər proseslərin şahidi oldum. Asan xidmətdə isə vətəndaşlara xidmət, vətəndaş axının idarə olunması və bu proses 2 ay çərçivəsində bir sıra təlimlərdə vaxtın idarə edilməsi, hansı ki, bu özünün inkişaf üçün lazımdır. Bu kimi yəni bacarıqları qazandım və davam etməkdə də məqsədliyim. Könüllü fəaliyyətin. Uğurlar arzu edirik. Digər, bax, oradakı xanım var, hansı ki, bax, buyurun. 3 saylı Asan Xidmət Mərkəzinin könüllüsü Əsədova Aydan. Mən artıq məzun könüllü sayılıram, çünki artıq məzun olmuşam, bəli. Sadəcə biz dünən tədbir keçirdik öz aramızda könüllülər arasında. Kiçik bir səhnəcik qurmuşduq, mən orada teatrda çıxış edirdim. Qaynana filmindən kiçik bir səhnə. Yəni, özümüz öz bayramımızı keçirdik. Mən qaynana rolundaydım. Rəqslərimiz, çıxışlarımız var idi. Öz bayramımızı təbrik edəmək istədiyinə. Xeyr, yoxdur. Çox gözəl. Və bir tamaşaçımız zəng elədir. 28 yaşlı Adil Hüseynlidir Bakıdan və söylədi ki, ali təhsillidir, rus, ingilis dillərini mükəmməl bilir. Necə könüllü fəaliyyətinə qoşula bilər? Necə? Çox sadə. Az əvvəl bunu söylədi bizim qonağımız. Saytında, könüllərin saytına daxil olmaqla, rəsmi saytına. Orada elektron formada qeydiyyatdan keçirsiniz və daxil olursunuz. Biz artıq bütün könüllərimizi dərin təşəkkürümü bildiririk, minnətdarıq. Zəng vuran hər bir kəsə çox dərin minnətdarlığımızı bildirək nəyə üçün? Çünki onlar birbaşa olaraq bizim verilişin iştirakçısına çevirlər. Sadəcə seyr etmirlər onları. Və son olaraq interaktivin nəticəsini gəlin təqdim edək əziz tamaşaçılarımız. Nə idi, necə idi? Sual soruşmuşduq, könüllük fəaliyyəti. Nə verir? Və 34% humanistlik hissini aşılayır, 33% öz bacarıqlarını inkişaf etdirir və 33% yenə də səmərəli fəaliyyətdir deyə deyirlər. Təşəkkür edirik zəng etdiyiniz üçün əziz tamaşaçılar, böyük minnətdarlığımızı bildiririk və qonaqlarımıza öz təşəkkürümüzü bildiririk ki, bu səhər gəldiniz, bəli, bizimlə həm söhbət oldunuz və bugün söylədiyimiz kimi, yenə də təkrar edir, 5 dekabr Beynəlxalq Könüllər Günüdür. Biz bütün könüllərə, həm studiyamızın könüllərini, həm ölkə və beynəlxalq ümumiyyətlə belə müstəvidə deyə bütün könüllüləri təbrik edirik, onlara uğurlar arzu edirik və gələcək karyeralarında da ki, inanırıq ki, bunun öz müsbət könüllülük fəaliyyətinin öz müsbət təsiri olacaq. Əziz tamaşaçılarımız, deyirlər ki, əslində dünyada, əgər səhnəyə bunu bənzətsək və dünyanı səhnə, böyük bir səhnə adlandırsaq, buna xüsusi bir yanaşmaqla təqdim edirlər ki, bu səhnədə kimsənin yerini tutmağa çalışmayın. Hamıya çatacaq qədər yer var. Ən əsası, öz yerinizdə inkişaf edin və öz uğurlarınıza özünüz sevinin ki, ətrafdakı insanlar da sevinsin. Bugünlər öz uğurları ilə bizi sevindirən çox dəyərli İlqar Xəyala dərin təşəkkürümü bildirirəm. Burada və sonda onun gözəl ifasını da yekunlaşacaq. Bir daha minnətdarıq sonda gözəl və pozitiv ifa. Sizə də minnətdarıq. Təşəkkür edirik gəldiyiniz üçün verilişimizə. Buyurun. Bugünlük bu qədər əziz tamaşaçıları hələlik.